Laçın rayonunda olan ve hazırda Şəkinin Sərəbəxan qəsəbəsində məskunlaşan şəhid ailəsi Şirvan Verdiyevin ailəsində ən sevinci günlərdən biri yaşanıb. Uzun illər şəraitsiz vəziyyətdə yaşayandan sonra ailə yeni mənzillə təmin olunub. 5 övlad böyüdən ailə başçısı Şirvan Verdiyevin sözlərinə görə oğul və qızlarının ailə sahibi edib. Lakin özü, həyat yoldaşı və bir qızı mənzilsizlikdən əziyyət çəkirdi. Verdiyevlər ailəsinin bu intizarını nahiyyət ölkəmizin birinci vitse-prezidenti Mehriban Əliyeva son qoyub. Ailə 3 otaqlı mənzillə təmin olunub. 25 ildir ki, çətin vəziyyətdə yaşayırdıq. Sağ olsun Mehriban xanım bizə belə binanı tikdirdi, verdi. İndi bir yaxşı ev şəraitində yaşayırıq, yaşayasıyıq. Yeni mənzillə təmin olunan Verdiyevlər ailəsinin sevincinə şərik olanlar arasında şəhid Cahid Verdiyevin keçmiş döyüş yoldaşları və komandirləri də olub. Bugün bizlər üçün çox gözəl gündür. Bu günləri şəhid Cahid Verdiyevin ailə üzvlərinə devletimiz tərəfindən təzə ev tikilib verilibdir. Bütün döyüşçülər hamımız burada gəlib iştirak edirik, sevinirik. Allah cənab prezidentimizin canı sağ eləsin. Onun apardığı siyasətin nəticəsidir ki, ölkəmizə bu qədər inkişaf, qaçqın, məcburi köçkünlərə, müharibə iştirakçılarına, şəhid ailələrinə evlərlə təmin edirlər. Bu günləri bu evin tikilməyində də xüsusən də Mehriban xanımın öz təşəbbüsü ilə özünün nəzarət altında tikilmiş evdir. Biz döyüşçülər Mehriban xanıma da təşəkkür edirik, onun işlərində uğurlar arzu edirik. Arzu edirik o gün olsun ki, torpaqlarımız işğaldan azad olunsun, dövlətimiz, hökumətimiz o yerlərdə, o yurtlarda, bu torpaqlarda, o vətəndə evlər tikilsin, məcburi köçsünlər öz dədə-baba yurtlarına qayıtsın. Biz keçmiş döyüşçü kimi onu da özümüzə borç bilirik ki, günün hansı günündə cənab prezidentin əmri bizlər üçün qanundur, biz də əlimizə silah alıb, o qüdrətli ordumuzun yanında biz keçmiş döyüşçülər də torpaqlarımızın işğaldan azad olmaq üçün əlimizdən gələni etmək borcumuzdur. Ailə üzvləri ilə görüşdə o da diqqətə çatdırıb ki, indiyə kimi ölkə rəhbərliyinin səyi nəticəsində qaçqın və məcburi köçkün ailələr üçün 104 qəsəbə salınaraq 300 min ailə mənzillə təmin olunub. Bu il isə 6 min köçkün ailəsinin mənzillə təmin olunması nəzərdə tutulur. Öz növbəsində hazırda Şəkidə, Laçın, Ağdam və Şuşadan məcburi köçkün düşən 423 ailə yeni mənzillərdə yaşayır. Bu gün isə şəhid Cahid Verdiyevin ata və anası onların sırasına daxil olur. Murad Adlıoğlu, İlşin Akifoğlu, Səs TV, Şəki.